ey bizim xain əlinlə satılan torpağımız, vətən övladı tərəfdən atılan torpağımız, min xəyanət oxu ilə çatılan torpağımız, biz sənin haqqı əldən necə alsam veririk, biz sənin haqqı əldən necə alsam veririk, əvvəl-əvvəl vətən işğalına imkan veririk, sonra sakitliyə ateşkəsə fərman veririk. Şuşa işğal olunubdur beləcə, mavi ekranda xəbərlərdə də baxdım o gecə, sabah olacaq Şuşada istilik 15 dərəcə, arsız arsız havası haqda da elan veririk, arsız arsız havası haqda da elan veririk, əvvəl əvvəl vətən işğalına imkan veririk, sonra sakitliyə aldı səfər.